Azərbaycan ədəbiyyatı tarixində xüsusi mərhələ təşkil edən ədəbi irsi qədim köklərə və çox əsrlik ənənələrə malik qüdrətli söz ustadı İmadəddin Nəsimi. Gəncədə böyük Azərbaycan şairinin 650 illik yubileyinə həsr olunan şagirdlərin çıxışlarından ibarət gecə keçirilib. Məktəblilər görkəmli şairin həyat və yaradıcılığına nəzər salıblar. Qələmə aldığı qəzəllərini səsləndiriblər. Bu tədbirə biz çoxdanın hazırlaşırdıq. Bu tədbirdə çıxışım oldu. Şeirimi sizə səsləndirmək istəyirəm. Yandırsan könlümü, dərdinlə məlum oldu ki, anı rüsva et, cəhanət bəşdirəsən, etməcək. Bugün buraya İmadəddin Nəsiminin əsərlərindəki qüdrəti və gözəlliyi anladığımızı sübut etmək üçün gəlmişik. Bu cür tədbirlər keçirilir. Uşaqların təhsil almasında, inkişafında, gələcəkdə onların bir şəxsiyyət kimi formalaşmasında çox mühüm bir rol olduğunu deyə bilərəm. Çox təşəkkür edirəm.